Sırada isə peyvənd qorxusu ilə bağlı bir sujetimiz var. Bir çox valideynlərin tərəddüdü var ki, peyvənd vurduraq mı, vurdurmayaq mı? Ağızdan, qulaqdan dolma sözlər eşidirlər ki, bəs peyvənd filan kəsin uşağı peyvənd vurdurdu, filan xəstəliyə tutuldu, filan şey oldu. Amma bütün dünya tibbinin, dünya elminin, ağlına, savadına güvəndiyimiz insanların konkret bir tələbi var. Peyvənd vurulmalıdır. Amma uşaq yoxlandıqdan sonra, uşaq yoxlamadan keçdikdən sonra, bəlli şərtlər altında elə bu məsələni dərindən araşdırmışıq, nələrə diqqət etməliyik? Gəlin izləyək. Əvvəl onlara inanırdı hamı. İndi valla bəziləri inanmır, heç vurdurmur. Peyvənddən sonra sudruqa ola bilər, ya da ki, başqa bir reaksiya ola bilər. Amma peyvəndlər olsa daha yaxşı olar. Təmiz peyvəndlər də, yəni ki, padiqalar olmasın, orijinal peyvəndlər uşaqları hər cür xəstəlikdən qoruyur. Amma indi peyvənd də yoxdur, xəstəlik də çoxdur. Uşağının peyvəndini vacib saymayan, peyvəndə şübhəli yanaşan valideynlər var. Həkimlər isə bu yanaşmanın əleyhinədilər. Hər bir valideyn bilməlidir ki, onun uşağı peyvənd olunmalıdır. Hal-hazırda keçən ilin dekabrından başlayaraq Avropa regionu ölkələrində qızılca xəstəliyi qeydə alınmağa başlayıb. Həm sərhəd olan Rusiyanın ərazisində, Türkiyənin ərazisində, Gürcüstanda peyvəndi olmayan, immuniteti olmayan insanlar da, əsasən də uşaqlar da yoluxa bilər. Tut şeyinə qarşı rotavirusa 12-15 yaşında qızlara insan papilloması virusu peyvəndi var ki, onlar aparılır. Bunlar birbaşa uşaqlara valideynlərin xahişi ilə aparılır. Qrip peyvəndi var ki, bunlar sentyabr ayından başlayaraq uşaqlara tətbiq olunur. Peyvəndlərə qarşı bir qorxu yaranır. Mən deyərdim ki, bu əsassız bir qorxudur. Amma bəzi uşaqların peyvəndlənməsi həkim məsləhəti olmadan həyata keçirilə bilməz. Ən çox ölkəmizdə allergiyalı uşaqlar çoxdur. Allergiya dövründə uşaqlara peyvənd vurulmur. Çalışmaq lazımdır ki, həkim müayinəsinə əsasən həkim qərar versin peyvəndin olub-olunmamasına. Qızılca, məxmərə, göy öskürək, diftiriyə, tetanus bu xəstəliklər demək olar ki, hal-hazırda respublikamızda yox dərəcəsindədir. Hamısı peyvəndlərin nəticəsidir. Bəs peyvənddən sonra əmələ gələn ağrı, yüngül qızdırma, temperaturun yüksəlməsi halları normaldırmı? İnyeksiya yerində şişkinlik, qızartı, hərarətin yüksəlməsi, ümumi narahatlıq, bəzən yeriyən uşaqlarda, peyvəndi gecikmiş uşaqlarda, bəzən yeriyən uşaqlarda dımların atmasında çətinlik çəkmə kimi hallar valideynləri narahat edir. Bu yanaşı reaksiyası olmalıdır, hətta olması gərəkir. Bu yanaşı reaksiyanın olmasından vacib o xəstəliyə tutulmamasıdır uşağın. Gigiyena və Epidemiologiya Mərkəzinin baş direktorunun müavini Afaq Əliyeva deyir ki, hazırda ölkədə 11 infeksiyaya qarşı peyvənd işləri aparılır. İlk peyvəndləri uşaq doğum evində alır. İlk 12 saat ərzində hepatit B əleyhinə, bir də vərəm əleyhinə. Sonra uşaq evə yazıldıqdan sonra ərazi üzrə poliklinikada, uşaq tibb müəssisəsində qeydiyyata götürülür və 2 ayından başlayaraq 1 yaşa qədər müəyyən peyvəndlər alır, sonra 1 yaşdan 2 yaşa qədər və 6 yaşında. Müasir zamanda peyvəndsiz həyat demək olar ki, mümkünsüzdür. Vaksinasiya nəticəsində bugün kütləvi ölümlər yoxdur. Uşaqlar arasında, böyüklər arasında. Vaksinlərin vaxtında vurulması bütün dünyada çox ciddi bir məsələdir. Bunun üçün milli vaksin kalendarı var. Bu, Dünya Səhiyyə Təşkilatının və UNICEF-in tövsiyəsi ilə təsdiq olunub. Əgər valideyn uşağını peyvənd etdirmirsə, onu risk qarşısında qoyur. Çünki yalnız bu yolla uşaqları xəstəlikdən qorumaq mümkündür. Buna görə də ən doğru yol vaksinasiyanın vaxtlı-vaxtında aparılmasıdır. Bəli, vaksinasiya və ya peyvəndləmə vaxtı-vaxtında aparılmalıdır. Uşaqlara qarşı məsuliyyətsiz davranmayaq ki, sabah bunun ağrısını, acısını uşaqlarımız çəkməsin. Bax, belə bir problemi, daha doğrusu tərəddüdü süjet şəklində sizə təqdim etdik.